sizden xahiş edirəm, yaxşı ana bacılarımızdan, hacılarımızdan, yaxşı az bizim halını hamısından xahiş edirəm ki, mənə yardım əllərini uzatsınlar. Kanalımıza müraciət edən Quba rayon sakini Elşad İbrahimov bildirir ki, ailəsi ilə birlikdə kirayədə yaşayır. O, əlavə edir ki, imkansızlıq ucbatından atadan qalan evi təmir etdirə bilmir. Vətəndaş kanalımız vasitəsilə imkanlı şəxslərə müraciət edir. O, evinin təmir olunmasında ona maddi yardım edilməsini xahiş edir. Arxamda olan dədə-baba yurdumuzdur. Yəni, tikili vəziyyətdədir, tam şəraitsiz deyirlər. Remonta ehtiyacı var. Mən Azərbaycan xalqımızdan xahiş edirəm, yaxşı ana bacılarımızdan, hacılarımızdan. Yaxşı az bizim xalqına hamısından xahiş edirəm ki, mənə yardım əllərini uzatsınlar. Bir bu evin remontuna kömək olunsaydı, yəni, remont eləyib öz kəndimə qayıdardım. Yəni, ucu çox çətinçilikdir, vəziyyət çox pisdir, ağırdır. Kirələrdə olur, yəni, adam sürünür də o kirə bu kirə, imkansızlıqdır. Bütün azıbıcın halda xaricirəm ki, mənə köməkləyəsinlər, yardım əllərini uzatsınlar.